Şam deyə olmamalıdır. Niyə olmamalıdır ki? Yaxşı da eləyirəm, zor da eləyirəm. Niyə gözdən düşürəm? Nəsə əxlaqsız hərəkət eləmişəm indiyə kimi. Nə hərəkətlərimi görmüsünüz ki, gözdən səni kimi papaqsızların gözündən düşərəm mən. Səni kimi çöllük olmayanlar, küçədə qalanların. O da mənim vecimə belə deyil. Demək ki, məni kimi normal insan azdır indiki devirdə. Demək ki, məni kimi insan azdır. Məni kimi insanlara çuşqa kimi baxırlar. Valla. Məni kimi insanlara çuşqa kimi baxırlar. Görürsən, o deyir çuşqadır, bu deyir çuşqadır, bu deyir qıcıdır, o deyir qıcıdır, o deyir tışıdır, bu deyir bıcıdır. Mənim axotum yoxdur, hər gün gedim salona, bəzənim, pırçoskada, dırçoskada. Allah'ın olsun loğalıq kimi demirəm, bəzənib oturaram. Onda bir qızları keçərəm burada. Tövbə keçərəm. Tövbə keçərəm. Onda bir qızları keçərəm mən burada. Abart. Niyə abartıram ki? Olan deyirəm. Niyə abartıram ki? Niyə? Üzündə bir dənə tavanlı yoxdur. Bir damcırım yana vurmuşam, bir damcıda linerdir. Allah'tan kipriklərim də tökülüb yoxdur həyatda. Nə olub ki mənə? Qaraşın qızam da. Nə olub mənə? Estetik yox, bir şey yox. Qaldı kosmetoloqa, bu dəqiqə 17-18 yaşında qızlar da gedir. Hə, nə olsun ki? Kölgə çox sağ ol. Nə olub ki mənə? Birində doğmuşam, 33 yaşım var mənim. Mənim 33 yaşım var, mənim 34 yaşım olacaq. 40'a addımlayıram, nə olub ki mənə? Nə olub mənə? 20 yaşında qız da gəlsin, otursun mənlə yan bayan. Çox sağ olun. Nə olub ki mənə? Hələ mən özümə maya buraxmıram o qədər. Nə əməliyyat eləmişəm, nə bir şey eləmişəm, nə heç nə eləməmişəm. Da Allahla danışaq. Heç nə eləməmişəm mən estetik. Eləməmişəm, imam haqqı eləməmişəm. Bir dənə bədbaxt canım, getdim, sinəmi balacalaşdırdım, onu da elədiniz. Sinəsini ay bala, mən liposuction eləməmişəm, qabaq inək deyildim ki, ömrüm. 2 kilo ət götürüb də məndən 32 ildə. Keçən getdim, nə deyirlər ona, sinəmi balacalaşdırdım, həkim deyir, elə gördüm uzandığın yerdə, dedim, elə qarnında 2 kilo ət var, onu da çəkib. Nə qarmışam ki? Elə bir popo qoydurmuşam, yan düzətdirmişəm. Bu boyda sinəmi balacalaşdırmışam da. Sağ ol deyin ki, çox sağ ol ki, sinəmi balacalaşdırmışam. Böyüdüb cəmaatın gözünə soxmamışam ki. Nə pisdir ki? Niyə olmur ki? Sinə kiçiltmək olur da, niyə olmur ki? Gelib kəstirirsən də. Burnuvu necə kəstirirsən, sinəvi də elə kəstirirsən. Olur, niyə olsan kimi? Öyle şey olur. Yol, özüm kəstim. Kalpasa doğrayan yerdə dedim, bu yanı biraz yekədir. Götürüb kəsdim, elə evdə ət yox idi. Sos pişirdim, qoydum uşağın qabağına yedi. Tövbə ya Rəbbim, əstəğfurullah. Diva səhifəsinə takip atır uşaqlar. Özüm elədim estetik əməliyyatımı. Deyir, elə şey olur. Niyə silikon olur, götüstürmək olmur. Bu boyda eləmək olur, bu boyda eləmək olmur. Yəni sözüm ondadır ki, yəni estetik deyə qalmış. Nə estetikdir o? Estetikdə sələqanda, estetikdə sələqanda. Kosmetoloqa hamı gedir də, bütün qadınlar gedir. Ayıbdır bəyəm kosmetoloqa getmək. Kosmetoloqa getməyə demək deyil ki, becərsən. Kosmetoloqa o qədər gözəl qızlar gedir ki. Kosmetolog mezodur, üz səpkilərini azaldır, dərini parıldadır, qadındır da özünə baxır. Nə var ki burada? Kosmetoloji prosedurlar hamı eləyir də. Kosmetoloqa gedəndə bəyəm insan belə wow dəyişir. Hə, mən girdim əmmoğlu, çıxdım xalam qızı.
O qədər dəyişdim. O qədər dəyişdim. İnanırsan, heç kəs məni tanımadı. Şəxsiyyət vəsiqəmi göstərəndə 1000 dəfə baxırlar görün budur yoxsa yox. Tanımırlar heç kəs məni. Polad Alemdar kimi üzümü dəyişmişəm. Elif məni tanımır. O gün getmişdim kosmetologa, gəldi 5 dəfə məni tanımadı. Adı boy atırdı üzümə. Deyir bu kişimdir mənə yığır. Lamanın telefonunu uğramsız, verəcəm siz polisi. Tanımadı ki o qədər dəyişdim yəni. Dəhşət dərəcədə. Yəni şoka düşdü uşaq. Ki bu budur. O qədər dəyişdim. Sözü də bir dənə bayraq eləyiblər. Kosmetologa gedirsən da. Kosmetologa gedirsən deyə o demək deyə becərsən, ürəyim. Gözəllik və gözəllik qatırsan da. Nə var ki burada? Kosmetologa dediysən da. Sən də gedirsən da. Mən demirəm ki, estetik əməliyyat eləməyə ayıbdır. Yox, yəni deyirəm 33 yaşım var, hələ mənim şükür Allaha ehtiyacım yoxdur estetikə. O mənada deyirəm, üzüm falan düşməyib. 33 yaşım var mənim. Qızlar 26-27 yaşında qızlarla bir görsənirəm. Pis söz demədim ki. İhtiyacım olacaq, gedib eləyəcəm, niyə eləmirəm? O tərəfə də keçəcəm. Dırı filan altdan kat kosmetolog. Burnum doluğudur, estetik deyil. Mənim o TikTok'a gələndə burnum balaca idi, izləyicilər görmüşdü. Mən sadəcə dikləşdirmə eləmişəm, o da ucu düşüb. Əsəbdən, təzyiqdən. Hə, Allah haqqı mənim burnum balaca idi. Mənim burnum yekə olub ki, TikTok'a gələndə. Mən TikTok'a gəldim, 2 ildən sonra getdim kosmetologa. Mən 25 yaşımdan sonra makyaj eləmişəm. Sözüm ona görə demirəm. Yəni deyirəm, gec makyaj eləndə dəri cavan qalır. Tayinə qaldı, canıva zar qaldı, ürəyivə də dərd qaldı. Məsələn, ərin çölə çıxanda bu boyda zada baxmır. Məsələn, ərin çölə çıxanda svetoforlarım salam vermir. Şükür elə. Məsələn, dodaqlarım özümdən qabaq ördək kimi sənə salam vermir. Şükür elə. Nə qaldı, bu qaldı. Nə qalasıdır? Məsələn, açıb ortalıqda qoymuram ki, ərim baxsın sənin yanında mənə. Məsələn, day nə qaldı? Nə qalasıdır? Nə istəyirsən? Neynəsək də normal şəkildə elə bir şey, abartılı deyil, ortalıqda görsənən bir şey yoxdur. Özümüz üçün, özümüz gözəl görsənmək üçün. Day nə qaldı? Yusuf deyirəm, bu dəqiqə 30%, 40%. Eləyərə pis baxırsan. Yox, nəyimə lazım, mal onun, məsləhət onun. Mənə deyirlər, day nə qaldı? Deyirəm, nə qarmışam ki, abartılı. Nə qalmağını istəyirsən? 98 dəfə burun əməliyyatına girənlər var. Hələ də 07-nin kapotunu düzəldə bilmirlər. 98 dəfə. Yox, gedib 100 lira əməliyyat eləyənə yazırlar. Necə gözəlsən. İlahi. Kukulacı, kukula. Ya, mənə ama kimsə qəşən yazandı. Day, kosmetologlarda yatır da. Qaşlarını çəkdiriblər, gözlərin üstünü çəkdiriblər, burunların 5 dəfə düzəltdiriblər, dodaqlarını düzəltdiriblər, üzlərini çəkdiriblər. Onlara yazanda gözəlsən. Mənə yazanda mı kosmetologlarda yatır da. Ona dolardır. Az karışma mənə nə söhbəti deyil ömrüm. Deyirəm onlara yazanda demirlər estetikdir. Mənə yazanda deyir kosmetologa gedirdi, ona görə gözəl. Nəyə ki, gəldiyi vaxtları yaddan çıxardım. Elə deyirlər də bacı. Mən yetimin daşı ağırdı, onu deyirəm, nə deyəcəm? Kanəşna mənə nə, mənim nəyimə lazım?
Zor eləyir, əcəb eləyir, zor da eləyir. Pulu var, özünə baxır, yaxşı eləyir. Dünya elə-elələrinindir. Zor eləyirlər. Sən öl. Deyir, ağıllı olub dünyanın dərdini çəkəcəm. Gic olaram, dünya mənim dərdim. Sən elə-elələri var, zor eləyir, o tərəfə də keçir. Səni zor eləyir. Göy evdə oturub başın belə qalanda, ərə baxanda, ər səni hərriyəcək. 3 gün, 4 gün, 5 gün, cicim ayları. Qurana and olsun 1-2 aydan sonra vızqırt kavandası. Evə gəlsə şükür elə, nəzir verərsən. Qapıda uşağın ayaqqabısına mındarlayarsan ki, ərin evə gəlsin. Gör nə günə qalarsan ki, əri evə gətirmək üçün ayaqqabını mındarlayarsan. Boyu yeri soğur. Hüşnü, dünya elə onlarındır. Yaxşı edirlər, əcəb edirlər. Nağar mı aldılar? Onlar səni kimi ərin qapılardan yığmır, amma onlara yalvarmır. Ərim ilişdi, ərim ilişdi, ərim ilişdi, ərim əldən gedir, əlim ilişdi. Qaldım uşaqlarla ortalıqda, ərim ilişdi. Ay molla, kömək elə, qurban olum, ərim ilişdi, ərim ilişdi. İlişdi, ilişdi ərim, qaldım bəyquş kimi. Aylının nənəsi getdi. Sən qorxmursan, qarğış edirsən. Yo, niyə qorxuram ki? Haqsız yerə kim haqqıma girirsə, yaxşı eləyirəm. Neynəməliyəm? Gedim cırım, gedim yolum, gedim çırpım, gedim döyüm, nə qayırım? Əlimdən qarğış gəlir də. Neyniyim? Niyə qorxuram ki? Kimsə kiməsə haqsız yer eləmir, kim kimə haqsız yer eləyir, narahat olma, özünün gəlir başına düşür. Dörü fidan atdan qət qəsmət oldu. Bu da qutaracaq zərətqası. Demək özləmir oxşursan. Sibelcana da oxşuram yandan baxanda. Day məni oxşatmadıqları adam. Bir dənə Əli Mirəliyev oxşatmamışsınız. Onda inşallah. Gələn sezonda. Neyse uşaqlar, ben gedirəm, öpürəm sizi. Çox sağ olun, axşam açaram. Həqiqətən başım ağrır. Gedim biraz isti suyun altına girim içimim. Bunu da zərət qasımız qırtacaq. Qırmızı da abi. Təzyiqdən mənim ürəyim dayanacaq. Eyvallah. Ben hiss edirəm. Mən uca axır günlərimdir. Vızqırdıram mən uca. Əzrail uca mənə deyir. Gəl. Sən uca vaxtın çatıb. Gəl. Sırtıqlığıma salmışam. Bir gün elə bu kresloda qışqırdığım yerdə gedəcəm. Ağzımı var elə. Ağzım elə belə vızqırdacam bu dünyada. Kayıtları yaxşı götürərsiniz. Həyrili də vızqırdacam. Story'yə baxdın. Hə, baxdım. Hürmətli, möhtərəm insan, gözəl şəxsiyyət Velizarın storiesine baxdım. Ay, qırım bir-birimizə, əmrəm, eləyə. Seda Sayan sifət. Sesi hərəkətlər eləyə. Qırım bir-birimizi, qırım. Eylemci. Gidin vı yazın, gidin vı yazın, gidin vı yazın, Qaradaşa yazılsın, Qaradaşa yazılsın, Qaradaşa yazılsın. Kölgə çox sağ ol, gidin vı yazın, vıyı yerə soxun. Hele bu Sənana bax, bahəm yazana, vıyı yerə soxun, ay Sənan, atondu. Atam deyir, Ləmanı çox istəyirəm, çox sağ olsun. Amma deyir, Ləmanı çox istəyirəm. Gördük.
Həcin yoxdur. Gör dünyanın hərəsidir. Əvvəl həci deyəndə moizə deyənlər yada düşürdü. Əvvəl həci deyəndə namaz yada düşürdü. Əvvəl həci deyəndə din yada düşürdü. İndi həci deyəndə qadınlar yada düşür. Deyir həcin yoxdur. Var aşkımı bursa otaqda. Çağırım gəlsin emirim. Həci imsaka çıxıb. Aşkım bunları aparıb dəniz qırağında oturub bir dönərdən bir ayran yedizdirən kişidir. Sevir bunları, alacaq. Amma qadına pul bıraxan, hər şey eləyən həcidir. Təzə qanun şey çıxıb da bilmirsiniz, ayrımçı. Deməli bunlar otururlar, sevgililəri 8 martda ad boyatır. Bir də 11 martda gəlir. Nə bilim sevgililər gündə bunları vızqırd eləyir. Bir də fevraldan sonraki ay nədir onda gəlir. Bunlar sevilir, bunlar qiriyyətli, bunlar yaxşı qızlardır. Amma kimsə kiməsə hədiyyə alırsa, baxırsa bu həcidir. Bu təzə şey çıxıb. O burslar sevir, bu burslar həcidir. 2 yerə bölünür də, 2 yerə ayrılır. Özübə verdiyi təsəlli. Saretkam gedir ucu. Ekran titrəyir. Düzdürmür ha? Elətdirdi ömrüm, bacarsan sən də elətdir. Hələ videolar çıxır, qabağıma kaleskanın içində kindir. Aşkım mənə bunları aldı. Ya, alta da yazır. Ya, gecə yazıb kindir. Bu da deyib, qoy gedim, elə getmişkən də bir-iki dənə kindir alım, alladım başım. Bir-iki dəfə elə fırradaram bunu şeyin içində. İmin o səhifələri fake-lə izləyirəm. Bir aydan sonra onlardan qarğış videoları. Allah belanı versin. Allah cezanı. Nə yumurta qalıb, nə mişqa qalıb. Heç də qalmayıb ortalıqda. Prinsip o səhifələri fake-lə baxıram ki, görün bir aydan sonra bunların aqibəti nə olacaq. Hə. Görün mən necə sevir qızlar. Gecə saat 3-dür deyən kimi kindir. Elə bil maşın deyib gecə saat 3-də gətirib buna. Elə bil ev istəyib gecə saat 3-də gətirib buna. Elə bil bu nəsə istəyib gecə saat 3-də qaça-qaça gəlib. Tək elə bütün qızlar hamısı kindir istəsin. Biri mən, hə. Sonra nə oldu? Aldı səni. O sən alsa. Elə kinderlə, başı vallada illərlə elə gedərsən kinderlə. Üzü yaldır. Bahalı hədiyyələr aldır ki, getməsin. Sal kreditə, cəhənnəmə, pulu yoxdur, gözümüz aydın. Telefon zat götüstür də, adına telefon zat götüstürür, gedə bilməyəcək. Mən aldırıram, ona görə də yanındadır. Aldırmasan yanında olmayacaq. 5 kişilər xoşlayır qadın onlardan nəsə istəsin. Onda özün kişi kimi hiss edir ki, qadın buna möhtacdır, bu kişidir də, indi qadına baxır. Amma istəməyən də deyir, mən bu gicin həyatında nə atdırıram, bu elə hər şey özü edir, mən nə atdırıram bunun həyatında. Kişilik hissləri ölür, kişilik hissləri yoxa çıxır ki, mən nə gəzirəm buna. Amma qadınlar var, bicdir. Deyir, divara mismarı vura bilmirəm, sən vur. Vuran kimi deyir, ay Allah, necə gözəl vurdun mismarı, necə gözəl vurdun divara mismarı, necə gözəl əl qabiliyyətin var. Kişi onda daha da sevinir ki, hə, əlindən zadını iş gəlməyənlər də təriflə sevinəcək, hə. Yoxsa denənə, sən heç bir şey yaramırsan, nə gündəsən, zadə, ora, bura. Sənin o saf mığmın ərvi küçədə biri tapıb əzizləyəcək, gedəcək onun yanına ki, arvad məni tumarlamır, bu məni tumarlayır. Zəhləsi gedir sənin ərindən, prosta pul xərcləyir deyə məcburdur qaşqaldığı oxşayan ərvi tərifləyir yalandan, bu da sevinir. Sən də bədbaxt sözü üzə deyənsən deyə, ağzına gələndirsən, o da soyuyur, gedir başqasının yanına, o bursa da yalandan tərifləyir, yeyir onu. Yedana daşın düşsün başına. Bilmirsən, yeməyən payı yeyirlər. Ətim töküldü. Niyə tökülür? Olanı deyirəm də. Quran haqqı. Ərlər viz əllərində belə saxlayırlar. Başlarını sığallayırlar. Cücüyümdür, cünyümdür, cücüyümdür. Oyol, itoq şirə. Liboy bəzi kişilər arvadın yanında belə deyir.
Amma saxladığın yanında pişik də elə bil. Marrrr, qarrrr, girin. Eve geldi, oldu kişi. Gücləri arvada çatır. Çöldəkinin yanında pişik də elə bil. Təcrübə konuşur. Hə, təcrübə konuşur. Yandı ne? Deyəsən kimisə ərin yaman tumarlayırsan. Söz sənə nəsə dəydi. Elə bir cıbrığın çıxdı. Kimin ərin götürmüsən bu çotuva? Vallahi indi arvadlar qalıb o qıraqda, kişilərin qıraqda saxladıqları arvada arvadlıq edir. Ərinə zəng eləyə bilmir. Qaq. Ucu özəlləşdirir. Arvadına da qısqanır. O kinolar verirlər televiziyada. O senaristlər sənin üçün kəllə dövrə, o kinonu özü üçün oturub yazır, çəkir. Onlar hamısı həyatdan götürülmüş şeylərdir. Söz ver, arvadının yanında üzünü çevirib o tərəfə yazacaqsan. Söz ver. Söz ver. Bax, evə dediyəm, məcbur dediyəm, aşkım. Nə olar, qurban olum, üzünü çevir o tərəfə. Onun üzünə baxsan, üzünə gülsən, məndən incimə. Məndən incimə. Quşluq haqqımı sənə halal eləmərəm. İncimə məndən. Hə, sonra da oturur deyir, ay qız, bu yazığın başı bilsən nələr çəkib. Deməli, atası gil bunu məcbur eləyib. Anası ölüm yatağındaymış. Çezənə yaxın buna deyib, get filan kəsin qızına al. Bu da anasının qəlbini qırmamaq üçün. Deyib, hə, yaxşı. Arvadını sevib almayıb ki. Hə, o 2-3 dənə də uşağı güclə dünyaya gətiriblər, dalaşa. Məcbur, hə. Sevmirdi ki, yox. Məni sevir. İlk və son aşkıyım. Elə deyirlər də. Başqa nə deyəcək? Anam məcbur evləndirdi. Atam ürək xəstəsi idi. Anamdan keçə bilmədim. Peşmanam. Uşaq idim. Yaşım az idi. Qaşım az idi. Həyatı dərk eləmirdim. Falan idim. Bəs mən idim. Səni gördüm, vuruldum. Oldum Leyli, Məcnun. Başıma gələnləri danışır. Valla başıma gələnləri danışmıram. Ətrafımdan eşidənləri. Allah məni o günə qoymasın. Mən özüm halal cərimi vermişəm, gəlmişəm ay bacı. Mənim elə özümün başına da gəlib xəyanət. Vermişəm, gəlmişəm. Demişəm götür, təpə kullan. Valla. Lalənin adın yox. Mələkənin adın Mahmud yazırlar. Elə qəşəngdə oğlan adları qoyurlar. Bir də görsən Mələkədən gəldi, həyatım, neynirsən? Və yaxud da gəldi, o ilan arvadın hardadır? Və yaxud da gəlir, zibil yanındadır. Ne bileyim, neyse. Yaxşı olar. Baş yağlanar da.
Getdim qızlar, bunu da zərtqəsi qutarır, amma açacağım axşam 12 radələrində. Yaxşı canik olarım. Bu 15-də nəsə səhifə yaxşı şey olmur. Orada düzəltmişəm bir-iki yerləri. Öpürəm sizi. Hələlik. Sağ olun. Tıka görə sağ olun. Paylaşımlara görə sağ olun. Siz Allahım mənim qışqır-bağır videolarımı kayd eləməyin. Burada danışıram, burada da qalsın. Əsəbləşirəm, qışqırıram, onqa normal danışıqlarımı kayd edib paylaşın. Öptüm ürəklər. Takip eləməyənlər də takipdə qalsın. Boy.